Hazırda koronavirüs taşıyıcılarının rəsmi sayına görə dünyada birinci olan ABŞ'da həkimlər xəstəxanaların birində diz çökərək ağlayıblar. Report Xarici 2 ve istinadən xəbər verir ki, pandemiya qarşısında çarəsiz qalan tibb işçiləri səhiyyə ocağının koridoruna çıxaraq Allaha dua ediblər. Hazırda səndən başqa heç kimimiz yoxdur. Fəryadımızı duy və dünyaya toxun. Dərsimizi almışıq. Həkimlər Allaha belə yalvarıblar. Qeyd edək ki, ABŞ-da indiyədək 164 mindən çox insana koronavirus diaqnozu qoyulub. Ölkədə virustan ölənlərin sayı isə 3000-i ötüb.